Ucarda özünü benzinlə yandıran ikinci qrup 50 il həyatını itirib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Qeyd olunub ki, sentyabrın 4-də rayonun Alpoud kənd sakini ikinci qrup 50 il 1965-ci il təvəllüdlü Nazir Həsənovun yaşadığı evin həyətindəki tövlədə üzərinə benzin tökərək özünü yandırması nəticəsində almış olduğu xəsarətlərdən sentyabrın 5-də səhər saatlarında Bakı şəhərində yerləşən 5 saylı şəhər kliniki xəstəxananın yanıq şöbəsində vəfat edib. Faktla bağlı Ucar rayon prokurorluğunda araşdırma aparılır.